Rusiyada hərbi komissarlığın siyasında olan şəxslər məcburi şəkildə ordu sıralarına cəlb edilir. Paytaxt Moskvanın bazarlarının birində polis əməkdaşları 40-a yaxın gəncə qarşı zorakılıq tətbiq edərək onları məcburi səfərbərlik məntəqələrinə göndərib. Все на одного? Вы что делаете? Они имеют право. Ну что, она вот так и прошла. Да, они имеют право, я разберусь.